Salam, hər vaxtınız xeyir. Mən dizayner Xəqan Əhmədov. Bugünkü dərsimizdə deməli korbel modelləmə öyrənəcəyik. Klasik bir kronşteyndir. Klasik bir ornament modeli idi. Bunun üçün deməli perspektiv pəncərəsinə, daha çox front pəncərəsinə tıklayıram. Alt W deyərək böyüdürəm. Və plane çəkirəm səhnəmizə. Plane işarələdim. Mouse-un sol düyməsi ilə çəkirəm. Bu şəkildə hazırlayıram. F3 deyirəm və rəngli formada göstərirəm. Bundan ardınca məsələn yaddaşa verməliyəm. Ctrl S deyirəm və faylımızı yaddaşa verirəm. Deməli Corbel 06. Aha. Yaddaşa verdik. Deməli Corbel 06. Max 2018. Bu şəkildə yaddaşa verdikdən sonra bunu aşağı gətirirəm və bizim burada bir şəklimiz var. Bu şəkli bunun üzərinə atacağıq və onun üzərində işləməyə başlayacağıq. Referans rəsmidir. Bu referans rəsmini YouTube kanalında aşağısında linkdən endirə biləcəksiniz. Burada əlavə istifadə etdiyim bütün skriptləri də orada paylaşacağım. Bunun üçün deməli şəklin üzərinə bir dəfə tıklayıb açıram. Bunu modelləyəcəyik. Corbel Curve. Deməli üzərinə sağ düymə ilə File Information deyirəm və burada 3840'ın 2160'a olduğunu görürəm. Bu şəkildə Plane'in də ölçülərini buna uyğunlaşdıra bilərik. Deməli deməli bu hündürlüyü bu şəkildə deməli 2100-216 da qoymaq olar buna və burada isə 384. Bu şəkildə yox. 384-cü bura yazsam. 384 216. Bəli. Və bu şəkildə. Ardından bu şəkli sürüşdür. Mouse-un sol düyməsindən sürüşdürüb bunu üzərinə atıram və bunu bağlayıram. Deməli bu şəkli Z düyməsi ilə Z deyirəm, ekrana tam yaxınlaşdırıram. Bunun üçün ardından plus işarəsindən configuration viewport deyirəm və buradan bu şəkildə ayarlayıram və bunu maksimuma çəkirəm. Ardından Apple OK deyirəm və modelləməyə başlaya bilərəm. Modelləmək üçün ilk növbədə bax sağdakı hissədən başlayacaq, sonra bu şəkildə davam etdirib ardından simmetriyasını çıxardacağıq. Başlayaq. Bunun üçün bax bunun tam dairəvi olan hissəsindən başlayacağıq. Bizə lazım olan deməli burdan silindir. Silindir götürürəm və çəkməyə başlayıram. Çəkmədən öncə, silindiri çəkmədən öncə top görünüşdən basıram, T-yə basaraq. T deyirəm, T. Və W Select and Move seçirəm, W ilə. Deməli, onu bir miqdar arxaya doğru çəkirəm. Front görünüşə keçirəm, F, G, Grid xəkkəşləri bağlayıram və Q. Və bunun Select objekti Q-dür seçimim üçün. Ardından üzərinə sağ düymə ilə, mouse-un sağ düyməsi ilə deməli, Object Properties açıram və Show Frozen In-Gray-i deaktiv edirəm. Bu nə üçündür? Biz bunu dondurulmuş hala gətirdiyində ki, yəni istifadə görünsün, amma seçilməsin. Bu şəklə gətirmək üçün ilk öncə Show Frozen Gray-i bağlayırıq. Çünki əgər Frozen eləsək, avtomatik deməli gümüşü rəng alacaq. Onun üçün də bunu bağlayırıq ki, gümüşü rəng yox, öz rəngində qalsın. OK deyirəm. Ardından təkrar sağ düymə ilə Freeze Selection deyirəm. Bu halda nə edirəmsə seçilmir. Bax, mouse-la elədiyim zaman heç bir halda seçilmir. Gəldik indi silindirə. Silindiri bu hissədən başlayıb çəkirəm. Silindir. Buna keçirəm deməli modify-ına. Ardından burada deməli select and move deməli W-la select and move deyirəm. Bax, burada rotation var, klaviaturadan Y düyməsidir. Deməli, scale üçün R düyməsidir. Bunu 1 edirəm və F4 deyirəm.
Vektör ilə bunun segmentlərini hal-hazırda görməliydik. Deməli, bunu 2 deyirəm. Aha. Ardından azaldıram. Məsələn, biz bunu qoymalıydıq 6. Və bu şəkildə. Bu şəkildə qoymalıyıq. Top görünüşə keçirəm. T deyirəm. Ardından silindir üzərinə sağ düymənə editable poly deyirəm. Poligonlarımı seçirəm və bunları işarələyirəm. Perspektivə keçmək üçün P düyməsinə basıram. Q dedim. Select and move Q. Delete deyirəm və yalnız bu hissəni saxlayıram. Burada bir əmma var ki, bunun fırlanma mərkəzi hal-hazırda bizim obyektdən çox uzaqdadır. Bunu həll etmək üçün model işarəli ikən yəni bu select edib modeli seçirik və deməli keçirik hierarchy bölməsinə. Oradan effect pivot only, center to object, yenidən effect pivot only deyib bağlayırıq. Bu halda fırlanma mərkəzi modelin tam mərkəzində olacaqdır. Front görünüşə keçirik F və ardından çəkməyə başlaya bilərik. Bunun üçün nə edirik? Klaviaturadan 1 düyməsi ilə vertexlərimizi seçirik. Bu şəkildə buraya oturtdurub 2 deyirəm. Klaviaturadan 2 düyməsi isə edgələr seçirəm. İşarələyirəm. Shift-ə basılı tutaraq position-la select and move-la çəkməyə başlayıram. Deməli shift və buraxdım. Bir düyməsi ilə, yəni vertexləri seçərək bu şəkildə davam etdirirəm. Yəni buradan olan məsafə, burada olan məsafəyə bərabər şəkildə davam etdirirəm. Və bunu burada təqribi bu şəkildə yerləşdirirəm. Ardından 2 deyirəm. Yenidən edgələrimi seçirəm. Və shift basılı tutaraq bu şəkildə davam etdirirəm. Vertexlərə keçirəm və bunu bu şəkildə davam etdirirəm. Yəni shift-ə basılı tutaraq bütün işləmlərimi o şəkildə həyata keçirdəcəm və burada əsas məqsəd bu şəkildə tor kimi dəqiq aralandakı məsafənin bərabər olmasına diqqət etməliyik mütləq. 2. Yenidən edgələrə keçirəm və shift-ə basılı tutaraq bir kopya çıxardıram. Və nöqtələr ilə vertexlərlə yerinə yerləşdirməyə çalışıram. Bu şəkildə. Və hər zaman, məsələn, üzərində turbo smoochu aktiv edə bilərik. Aha. Bu şəkildə olduğumuzda buradan dəqiq, məsələn, beləncə keçdiyini görürük. Bunun üçün isə baxın, bu hissəni bir balaca böyütməkdə fayda vardır. Bunu scale elədim. Hər iki nöqtənin üzərində, baxın, bu şəkildə böyütdüm. Aha. Yenidən turbo smoochu getdiyimiz zaman görürük ki, buradan, məsələn, istədiyimiz kimi deyək. Alt X dediyim zaman şüşə forması göstərdi. Yenidən alt X desək, rəngli formasını alın. Alt X deyirəm. Bunun üçün edə biləcəyimiz burada nə var? Buradan promoy bu şəkildə alır. Bizə ona görə bura bir dənə mütləq segment atmağımız mütləqdir. Deyək ki, məsəl üçün, chamfer desəm, edgələr seçib buradan bir chamfer desəm və yaxud da onu çox yaxın hissədə tuta bilsəydik. Məsələn, buradan hamar gedir, amma buradan, məsələn, biz onu çox yaxına gətirib məsələn, bu şəkildə tuta bilsək və getdikcə onun içini alacaqdır. Amma bizim bu tərəfə çəkməyimiz lazımdır. Bunun üçün isə edə biləcəyimiz tək bir şey bax, bu şəkildə ayarlamaqdır. İndi buradan deməli, biz buna ən əsası davam etdirək. Tam axırda mən buna bir segment daha əlavə etməli olacam. Bunun başqa bir çarəsi yoxdur. Deməli, bunun üçün ilk öncə bunu bir yerə qoyuram. Yenə əlavə edəcəm. Və bura bir dənə segment əlavə edəcəm mən, mütləq. Deməli, bu şəkildə. Bunu da bu şəkildə götürək.
aradaki məsafələrə mütləq diqqət etməliyik. Demək 2 deyirəm. Alt R və yaxud da ring dediyim zaman bir-birinə paralel olan xəttləri seçmiş olur. Connect deyirəm. Bu connect zamanı deməli artıq burada bu şəkildə bir xətt əmələ gətirə bilərik. Ardından da bu şəkildə davam etdirəcəyik. İndi bir dənə baxaq turbosmoça. Aha, gedərək onun şəklini almağa başladı. Amma bunu etmədən öncə bunların arasındakı məsafələri də dəqiq nəzərə almaq lazımdır. Məsələn, buradan bir balaca bunları azaldıb bu şəkildə ara məsafələrinə bir bərabərlik gətirməyimiz mümkündür. Çünki bizim əsas məqsədimiz buradan kəsim almaqdır. Bu hissədən deyil. Yəni bu hissədən deyil. Və yenidən turbosmoçumuzu izləyə bilərik. Aha, get-gedə almağa başladı. Və salam. Oldu. F4 bağlayanda bu şəkildə. İndi bunu biz içəriyə doğru çəkə bilərik. Amma biraz daha məsələn kəskin olmasını istəyiriksə, bunu məsələn F4 içə doğru çəkə bilərik. Aha. Onun üçün bunu aktiv edirəm və bunu bir miqdar içə doğru çəkirəm. Bunları isə buraya doğru. Aha. Bu şəkildə tam o dairəni istədiyimiz şəkildə əldə edə bilərik. Və salam, bu şəkildə. Əslində istədiyimiz də tam olaraq bu idi. Bunu bağlayıram, deaktiv edirəm. Aha, istədiyimiz bu idi. Deməli, davam edək. 2 deyirəm. Edgeləri keçdim, işarələdim. Yenidən ara məsafəsi bu şəkildə nəzərə alıb. Vertexlərimə keçərək bir düyməsi ilə. Klaviaturadan bir düyməsinə vertexlərimi işarə edirəm. Keçdim. 2. Bu şəkildə bütün ardıcıllığı davam etdirir. Aha. 2. Yenə də əsas məqsədi burada bir dənə təkrar izah edim. Buradan mütləq bunların arasındakı məsafələrə diqqət edirik. Mümkün qədər ara məsafələr eyni şəkildə olmalıdır. Eləcə də bunların arasındakı məsafələr. İki. Sadəcə, məsələn, vertex və edgələrlə iki düyməsini seçərək demə edgəyi seçirəm. Klaviaturadan iki düyməsi. Vertexlərə keçmək üçün isə klaviaturadan bir düyməsidir. Məsələn, ingilis dilində desək, deməli, burada vertexlərə seçmək üçün klaviaturadan number one, o edgelərdə isə number 2 seçim edirik. 2 təkrar 2 deyirəm və bu şəkildə davam etdirirəm. Bir səhv olduğu zaman geri qayıtmaq üçün məsələn yanlışlıq oldu. Ctrl Z deyirəm və geri qayıdıram. Ctrl Z.
Ardından bu şekilde yeniden devam edirəm. Yani bir səhv olduğu zaman ondan narahat olmayın. Ctrl Z basarak geri dönebilirsiniz. Buradan bu şekilde ben devam ettireceğim ta bura kadar. Ve aynı şekilde bundan bir kopya çıkarıp buradan bu şekilde devam ettireceğim. Ve bunları birbirine birleştireceğim. Devam edek. Doğru gedirik. Bu şəkildə deməli Alt X ile. Bak Alt X deyirəm, şeffaf halı getirəm, o şekilde devam edirəm. Bəli, bax bu tam bu şekilde getirirəm, bura kadar birleştirirəm, ama buradan bir mesele var. Tutalım ki bunun bu hissesi ise ayrıca çekilmiş olacak. Bu buradan hissettiğimiz kimi. Deməli bizim bu hisse, bu hissemiz bunun tam üzerine çıkıp ona göre biz bunu onun içerisine saxlayıb başka bir şekilde devam ettireceğiz. Shift deyirəm, tekrar bir kopya çıxardıram ve bunu yerinde saxlayacağım. Ardından da bundan mən devam etdirmek istəyirəm, ama bu şekilde tam yerinde saxlasaq daha yaxşı olar. Çünkü içeride saxlayacağız bunu. Tam modelin bu hissənin tam içinde kalacak. Ardından deməli edəcəyimiz bir şey bunun kopyasını çıxardıb buradan devam etdirməkdir. Bunu ayrı bir model şeklinde təbii ki çıxartacağım. Çıxartmadan önce bizim edə biləcəyimiz başka bir şey var mı diye ona bakacağım. Yox, hələ ki edəcəyimiz heç bir şey yoxdur. Bunu turbo sumoçu üzərindən silirəm, delete deyirəm. Bir də Ctrl Z deyirəm və bunu bir baxaq təkrar. Bu şəkildə alındı Alt X. Baxın, gördünüz mü? Tam da bunun, məsəl üçün bax. Tam bunu istəyirəm. Amma buradan bir məsafədə bir problemimiz var və bu şəkildə problemimiz var. Bunu etmək üçün isə bunu Ctrl Z deyib yerinə çəkirəm. Alt X deyirəm. Aslında tam yerine oturup ama bu hisselerden bir sorunumuz var.
Bizim problemimiz deməli bu hissələrdə, bax bu hissələrdə bir sorunumuz var. Bunun üçün isə biz bunu keçirəm editable poly-yə. Bunu bir balaca geriyə çəkərsəm hər şey elə biləm düzəldəcək. F4 deyirəm. Vertexlərimi işarələdim. Ctrl-a basılıb tutara. Baxın, Ctrl deyirəm və bütün işarəm Ctrl-a basılıb tutmaq lazımdır mütləq. Bunu işarələm Ctrl ilə. Bunu da və s. Bunun bir miqdarı mütləq biz geriyə çəkməliyik. Çünki buradakı məsafəyə görə eyni şəkildə ala bilmək üçün. Və bunu buradan bu şəkildə yerinə oturtdura bilərəm. Bir dəqiqə. Turbo Smooth-u aktiv hala gətirirəm. Bunu işarələyirəm Show and Result On Off Toggle. Bu şəkildə işarələyirəm vertexlərimi və bunu aşağıya doğru, bir miqdar aşağıya doğru dartacağım. Buradan bunu qoruyacağım. Burada bir problemimiz yox. Aha, bu şəkildə. Buradan bunu bağladım. F3 dedim, Alt X dedim. Əgər biz bunu 2 dənə hala gətirirsə bu şəkildə olacaq. Bir az da daha düzəltməyə qulaqlanaq. Deməli buradan bu şəkildə bağlayıram və bunu aha. Tam bu yumru hala gətirdik. Bir dənə təkrar baxaq. Aha. Oldu. Amma yenə də biraz istərsək davam etdirə bilərik. Fərqi yoxdur. Yox, hələ burada da o şəkildədir. Məndə problem yoxdur. Bu qəşəng bir şəkildədir. Ardından bunu silirəm üzərindən. Buna ehtiyacım yox. Kopyasını çıxardım və kopyası üzərində buradan mən davam etdirəcəm. Bunun üçün isə Shift-ə basılı tutaraq. Shift və Select and Move-la. Shift kopya çıxartdım. Copy deyirəm. Bir də qalır. OK deyirəm. Bunun üzərinə məsələn sağ düymə deyirəm. Mouse-la sağ düymə deyirəm. Hide Selected deyirəm. Ardından bunu məsələn rəngini dəyişək. Məsələn bunu deməli göy yox, daha fərqli. Hə, göy rəngi olsun bu şəkildə. Rotating-dən məsələn klaviaturdan Y düyməsidir. Y deyirəm, Select and Rotate deyirəm və bunu bir miqdar döndərəcəm. Döndərmədən öncə bir dəqiqə. Mouse-la birinci bunu yerinə oturtduraq. Alt X deyirəm. Alt X. Ardından F4 deyirəm. F4 deməyim. Deməli Select and Scale seçirəm. R düyməsi. Klaviaturdan R düyməsidir bu. Və bunu bir miqdar içə doğru çəkirəm. Bu şəkildə. Və bunun indi qalan bütün işlərini oradan davam etdirmək olar, amma deməli silək. Keçirəm modifier-ına. Poligonları seçirəm. Klaviaturadan bu 4 düyməsidir. F4 deyirəm və işarələyirəm. Delete. Seçim eləyirəm. Delete. Bu şəkildə bunlara ehtiyacım yoxdur. Delete deyirəm. Delete. Ta bura qədər. Buna delete deyirəm. Bu şəkildə seçim elədikdən sonra vertexlərimə keçdim və vertexləri yenidən yerinə oturtduracağım. Buradan davam etdirəcəyik. Bu şəkildə Select and Move ilə yerinə yerləşdirirəm. Burada biraz çox oldu. Gəl biz bunu biraz silək yenidən başlayaq buna. Çünki delete deyirəm. Xoşuma gəlmədi ona görə. Deməli bu şəkildə vertexlərdən tam yerinə oturdum. Aha. Bu şəkildə. Bu şəkildə. Ardından 2 düyməsi ilə, yəni edgelərlə yolumuza davam edirik. Bu şəkildə.
Turbosumoçu aktif saxlayıram üzərində. İki düyməsinə vertexlərə edgələri keçirəm və Shift-ə basılı tutaraq yenidən çəkməyə başlayıram. Shift dedim və Select and Move-lə çəkməyə başladım. Bir də nəzərə almaq lazım ki, videonu mütləq ortasından deyil də, başdan sona dəqiq izləmək lazımdır. Çünki çox bir şeylər vardır ki, onları ən başda videonun başında deyirəm və sonda biz onlardan istifadə etmirik. Sürətli bir şəkildə davam edirik yolumuza. Ona görə başdan sona dəqiq baxmaq lazımdır. Xüsusən də videonun 2,5 saatını başdan sona heç buraxmadan, yəni videonu arxaya, önə vermədən dəqiq oturub baxmaq lazımdır, səbirlə baxmaq lazımdır. Bu şəkildə biz hal-hazırda bu hissəni düzəldirik. Yenə də məsafələrin bərabər olmasına mütləq diqqət etməliyik. Mütləq bunlara diqqət etməliyik. Burada yəqin ki, bir əzginlik əmələ gələcək, ona görə də bunu biraz... Əslində, modelimiz də o şəkildədir. Buna bir problem olmaz məncə. 2. Edgin deyirəm. Deməli, keçdim buna. Bu şəkildə davam etdirirəm. Və bunu da buradan yerinə yerləşdirirəm. Yenə klaviaturdan 2 dedim. Bu şəkildə. Sadəcə, bunların ara məsafələrin bərabər olmasına mütləq diqqət etmək lazımdır. Və mütləq da... Turbosumoç ilə mütəmadi yoxlamaq lazımdır. Ki, görüm, option ümumilikdə figur bizdə nəzər alın. Çünki ən sonda biz onu, ən sonda, modelin sonda turbosumoç verdiyimiz zaman bir qarşılıq olsa onu düzəltməyimiz saatlarımız əlimizdən alacaq. Ona görə, mütləq ən başından hissə isə turbosumoç ilə yoxlamaq lazımdır. Çəkirəm biraz bir miqdar geriyə və mütləq arada Ctrl S vurmağı yaddan çıxartmayın, çünki bir fayl silinmiş olarsa bütün hər bir şey yenidən başlatmaq lazım olacaq. Ona görə Ctrl S mütləq mütləq istifadə etmək lazımdır. Yenidən 2 düyməsini edgilərə keçirəm və bu şəkildə davam etdirirəm. İki deyirəm, yenidən edgilərə keçirəm və bu şəkildə tam sona can gəldim. Sonradan gəldikdən sonra isə bunu bu şəkildə buradan çatdırıram. Burada turbosuma su verib necə alındığına bir baxmaq istəyirəm. Alt-X, F4 bu şəkildə alınıb, amma bizdə ümumilikdə düzdür, buradan da yapışmalı. Biraz daha Alt-X edib. Yox, bu düzdür əslində. Tam onunla bərabər modelləmişik. Amma biz yenə də biraz geriyə çəkərsək çox da yaxşı olacaq deyə düşünürəm. Və bunları da bir bağlaca o yana doğru çəkirəm. F4 və baxaq. Oldu, gözəl oldu. Və buradan Q, F4. Ctrl S deyirəm. Deməli, bizim bu
burada mütləq bu hissəyə bir segment artırmağımız lazım. Edgelere geldim. İşarələdim. İkisini də. İşarələdim. İşarələdikdən sonra connect deyirəm. Connect dediyimiz zaman bunların sayına uyğun çəkəcəm mütləq. Bax, bu şəkildə ara məsafələri dəqiq götürməklə çəkəcəm. Bu şəkildə çəkdim, saxladım və turbosumoji delete dedim. Yəni bunu delete etmək üçün üzərinə sağ düymə ilə delete dedim sadəcə. Unhide all və bu da yerinə qayıtmış oldu. Bizim buradan edəcəyimiz bir şey daha, məsəl üçün hal-hazırda bunu çıxartmadan öncə mütləq burada nə etmək istəyirdik? Bu da var, o heç təbii ki ayrı məsələ. Bu hissəni də düzəldək. Bu hissəni də düzəldək. Ardından aşağı hissə bu hissə var. Onu da tamamlayaq. Ondan sonra baxarıq. Videonun çox uzun olsa saxlayacağam. Deməli 2 deyirəm. Baxın, bu hissədə birini işarələdiyimiz zaman loop dediyimiz zaman alt L dediyimiz zaman hamısı işarələnmiş olur. Bütün onun ardıcıl olanlar hamısı işarələnmiş olur. Hamısı işarələnmiş olur. Və bu zaman deməli bizə lazım olan hissə isə yalnız deməli bu hissələrdir. Amma ilk öncə burada edəcəyimiz başqa bir şey var. Bu ara məsafəsini doldurmaq. Ctrl S deyirəm. Ara məsafəsini doldurmaq. Bunun üçün Alt Q deyirəm. Davam eləyək. Ardından Turbosmosh üzərini heç. Turbosmosh saxlaya da bilər, delete deyə bilər. Bunun bir fərqi yoxdur. Delete deyirəm. Üzərinə sağ düymə ilə delete deyirəm. Yerinə edgələrə keçirəm. F4 deyirəm. Və işarə elədim. Bu şəkildə baxın, buradan bura qədər çəkib sonradan görsünüz bu şəkildə bir qırıqlıq əmələ gətirmək lazımdır. Bunun üçün isə buradan kvadrat olacaq şəkildə çəkəcəm. Burada bir kvadrat əmələ gətirəcəm. Və buradan da bax, tam da bura qədər çəkəcəm. Yəni bunun kəsməyəcək şəkildə davam etdirəcəm. Bunları işarə kontrola basılı tutaraq, kontrol deyirəm və işarələdim. Ardından bu hissəyə qədər tam çəkdim və buradan kontrol S deyirəm. Buradan isə uzadacam tam bağa bura qədər. Vertexinə təbii ki. Kontrol S deyirəm. Əgər baxın, bax. Əgər bu şəkildə error verirsə, məsələn, failini tapa bilmək üçün yerini göstərim sizə. Deməli, dokument bölməsinə gedirik. Buradan Tridamax, Afterback və bu hissəyə düşəcəkdir. Amma biz Ctrl-S elədiyimiz üçün bu hissədə hal-hazırda yoxdur. Olsa, amma bura düşəcək. Kəsinlikdə buradan kopyasını götürə bilərsin. Yaddaşa verdiyim yerdən açıram təzən Tridamax-ımı. Açdıq failimizi və davam edək. Bundan sonra edəcəyimiz, deməli, hazır işarələyəkən bunu dedim, loop dedim və arzu olan seçdi. Və yaxud da işarələyirəm, kontrola basılı tutaraq seçim edirəm. Position dedim, shiftə basılı tutaraq shift və qaldırdım. Tam da bu şəkildə. Ardından, deməli, bunu işarələdim. Ring dedim, bütün arzı olanları seçdim və yaxud da sadəcə bu şəkildə seçə bilərsən. Demək, Alt X deyirəm, Connect deyirəm və Connect-i
Artı 1, 2 desəm bəs eləyəcək. Vertexlərə keçirəm. X-in də işarə eləyirəm və geriyə doğru seçirəm. Baxın, bu şəkildə turbo smooth verdikdən sonra tam hamar bir hala gələcəkdir. Ardından bizim burada edəcəyimiz heç bir şey qalmadı. Bu şəkildə bütün bu hissəni düzəltdik. Qalanlarını isə sonra kontrola basılı tutaraq, shiftə basılı tutaraq və s. kopyasını çıxardacaq. Bu hissə də tamam. Bunları elədik, amma burada bir işləm var ki, məsələn, bu hissənin görünməsini istəmirəmsə, bunun üçün edəcəyimiz bir şey, məsələn, bunu burada hal-hazırda gizlətməkdir. Məsələn, bunu biz yuxarı versək, yox, bu hissədən çıxmasını da istəmiriksə əgər. Hə, bir də ki, bu hissələrdə də bir artırmalıyıq. Deməli, edgələrə keçdim, işarələdim, connect dedim. Baxın, bu şəkildə 2 dənə yox, 3 dənə haradasa mütləq əlavə etməliyəm. Və burada olanları, məsələn, düşünürəm ki, bu şəkildə davam etdirməkdənsə, məsələn, çünki, baxın, bu, bunların üzərinə çıxır və burada bir şey çəkdiyimiz zaman görünməməsi lazımdır, mütləq görünməməlidir. Buna görə də bizim edəcəyimiz bir şey bunların silinməsi olacaqdır, mütləq. Bunları silməliyik, çünki bunun ardından biz bunu davam etdirə bilməyəcəyik. Deməli, bunları bu şəkildə gizlədə də bilərik. Belə. Bu şəkildə bunun arxasında gizlədirik. Sonra, indi bütün bunları elədikdən sonra bunların işarələm kontrola basılı tutaraq 1, kontrol, 2 və sağ düyməni hide select edirəm. Ardından bax, bunun iç tərəfini çəkməyə başlayacağım və bu hissələri və bu hissələri çəkməyə başlayacağım. Bunun sonrasında ayrıca bir plane ilə istifadə edəcəm. Deməli, bu hissədən yenidən bir silindir çəkə bilərik və oradan da davam etdirə bilərik. Bir də nəzərə almaq lazımdır ki, bu silindirin tam orta mərkəzi bunu ilə paraleldir. Plane deyirəm və çəkməyə başlayıram. Baxın, bunun tam mərkəzindən bu şəkildə çəkirəm. Öncəliklə, buna sağ keçib, demək, modify ilə keçib birləşdirirəm, ancaq 1 deyirəm, yəni segment sayını 1-ə indirirəm. Alt X deyirəm, üzərinə sağ düymə ilə editable poly deyirəm və vertexlərə keçirəm. Vertexlərə keçdikdən sonra tam bunu aşağıya qədər, hansı ki bu elementin olduğu yerə qədər çəkirəm. Bunun tən mərkəzinə doğru çəkirəm. Buradan da tən mərkəzə doğru çəksək bəs edəcək bizim üçün. Ardından bunun mərkəzinə doğru çəkirəm. Baxın, bunun mərkəzinə doğru çəkirəm və buradan 2 işarələdim, yəni edgələrlə işarələdim. Connect deyirəm. Connect dediyimiz zaman nə qədər connect deyəcəyik? 4 bəs edər bizim üçün, elə bilirəm. Bunları işarələyirəm. Vertexləri. Bunun mərkəzinə gələnə qədər çəkirəm. Bu şəkildə seçimdən çıxartmaq üçün alt düyməsi ilə basılı tuturam. Baxın, alt düyməsinə deyirəm alt və seçimdən çıxdı. Alt düyməsi ilə seçimdən çıxardıram. Ardından position-la təkrar önə çəkib yenə alt düyməsindən seçimdən çıxardıram. Amma buradakı segmentlərin deməli yetərli olmadığından şübhəliyəm. O yüzden məsələn Ctrl-Z ilə geri alıram və buradakı segment sayını təkrar artıracağım. Deməli edgələrlə işarələdim, connect dedim. Artıraq, bir miqdar artıraq 6-7 olsa daha gözəl olar. Bunun üçün sağ yenə də eyni şəkildə işarədim, çəkdim. Alt düyməsinə seçimdən çıxardıram. Alt düyməsinə basılı tuturam. Ardından biraz önə doğru çəkib alt deyirəm.
biraz daha öne doğru çekip yeniden alt. Bu şekilde alt, alt, alt ve geriye doğru bir miktar çekirəm. Alt ve bu şekilde bunu da bu şekilde tamamlayıram. Ardından bizim bu durumu bunu çekmemiz lazımdır. Bunun için ise Ctrl S. Demek klaviyaturadan demeli Shift'e basılı tuturam. Bakın edgeleri seçtim. Shift'e basılı tutarak çekirəm. Buradan da necə eləyəcəm? Məsələn bizdə lazımdır ki bunun buna dövr eləmiş olsun. Bak fikir verin. Bu gəlir buradan tam da burada bitmiş olur. Bunu edə bilməyimiz üçünsə mütləq bura yenidən bir silindir çəkmək olar. O silindiri buna birləşdirmək də olar. Və ya da özümüzün də bir silindir yarada bilərik. Məsələn deməli bu şəkildə. Əgər bu buradadırsa, buradan zaten bir hamarlıq əmələ gəlecektir. Məsələn, bu şəkildə qoya bilərəm. 2. Bu şəkildə. Yine edgeleti Shift'e basılı tutarak çekirəm. Bu şekilde devam ettirirəm. Burada bir daire almak mütləqdir. Aha. Buradan da bu şekilde. Ardından 2 deyirəm təkrar. Bir dənə də kopya çıxardacağım ve bunu bu şekilde tamamıyla bu şekilde dağıtacağım. Buradan indi bir daire almak için mütləq aralarındaki məsafəni eyni tutmaq şərtdir. Aha. Bu şekilde ara məsafələrinin beraber olmasına dikkat etməliyik. Buna da bir turbo smooth verə bilərik. Turbo smooth verdiyimiz zaman F3 alt X deyirəm və segmentlərimi bağlayıram. Bu tam da dairəvi bir şəkil alır. Məsələn bunu mən 2 edim. Buradan da vertexləri bağlayaq. Amma burada bir düzlüyə əmələ gəlib ki, bu onsuz da üzərinə dekor oturur zaman bağlanacaq, amma biz yenə də onu tam hamar bir hala gətirək. Aha. Tam hamar hala gətirmək üçün isə deməli buradan bunu bağlayıram. 1 deyirəm. Problem olmur. Bu şəkildə. Bu bizə yetərlidir. Ardından bizim edəcəyimiz bir şey daha. Bunun alt X deyirəm. F4 deyirəm. Bağlayıram bunu. Bunu edə bilməyimiz tam hamarlı qalması üçün bu hissələrdə də segmentlərin artırılması şərtdir mütləq. Connect deyirəm və 2 1 bu şəkildə artırdığımızda buradan ring desək bütün ardıcıl olanları seçmiş olacaq. Bundan sonra connect dediyimizdə isə amma bunu deməmişdən qaba biz bunu məsəl üçün silə bilərik. Məsələn bunu silib 2 dediyimiz zaman
Bunlar seçdiyimiz zaman, connect dediğimiz zaman deməli burada 3 də deyə bilərdik. Məsələn bu şəkildə olar. Buradan artıra bilərik. Davamını artıra bilərik. Və bu şəkildə davamlı şəkildə biz bunu dairəvi bir hala gətirə bilərik. Təbii ki vertexlərlə. Və bu şəkildə bir yenidən turbo sumosuna baxaq bunu. F3 dedim. Alt X deyirəm. F4 deyirəm. Bağlayaq. Ehtiyac yoxdur məsələn. Bu şəkildə əldə etmiş oluruq. Deməli bir dəfə. Buradan da bir şey var ki, bunlar onsuz görsənməyəcək, amma biz yenə də düzəltməyə çalışaq mümkün qədər. Bunlar dekorun arxasında qalacaq onsuz da. Görsənməyəcəklər. Amma biz yenə də mümkün qədər dəqiq bir şəkildə düzəldik. Aha. Alt X dedim, F4 dedim və artıq bunu bağlaya bilərik. Yandakı bütün işləmlərimizi görmüş olduq. Alt X. Yanda bütün işləmlər görülüb. Tək görülməsi gərəkən şey, məsələn, bunların bu şəkildə çıxarılmasıdır. Ondan sonra isə simmetriyasını çıxardacağıq. Bəli. Bunu deməli indi hal-hazırda bunun özünü bu şəkildə buraları daşıyıb təkrar düzəldi və bu deməli bunun ön görüşünə çəkirik. Bu hissələri çıxardacağıq. Çıxartdıqdan sonra isə yenidən yerində qalacaq. Artıq bundan sonra bu hissədən işləməyə başlayacaq. Bunun üçün isə deməli bunların hamısını işarə edib kontrola basılı tutaraq kontrol işarə elədim. Kontrol istəyirəm. Rotation sayəsində döndərirəm. Amma döndərmədən öncə mütləq bunu bir eləmişik. Baxın, bu mütləq burada dayanmalıdır. Yəni hamısı bir eyni pozisiyada dönməlidir. Və bunun üzərinə əvvəlcə bunu işarə edirik. Ardından üzərinə sağ düymə ilə angle 45 dərəcə eləyəcəm. Bu şəkildə 45 dərəcə dönmüş olacaq. Amma bunların təbii ki fırlanma mərkəzləri hal-hazırda üstün P düyməsinə basaraq perspektivə keçirəm. Aha. Bu şəkildə döndərirəm. 45 dərəcə döndərdim, tam bizə baxır. Front görünüşdən baxdım. Çəkirəm. Aha. İndi bizə lazım olan hal-hazırda məsəl üçün deyək ki biz məsəl bunu düzəldik, ardından bunu düzəldik, sonra məsəl üçün bunu düzəldik və s. Gəl ilk növbədə məsəl üçün birinci növbədə bunu düzəldik. Bu həmənkidir. Front görünüşə baxıram. Front görünüşdən məsələn bu hal-hazırda buradan başlayacaq və export olunan, daha doğrusu extrude olunan çıxarılacaq. Buradan düşünək. Yaxud biraz daha içdən düşünək ki, içərisindən çıxacaq təbii ki. Bu şəkildə deməli, perspektivdən baxaq. Aha. Perspektivdən baxdıqdan sonra bizə lazım olan hissəni, məsəl üçün, bu deməli çəp formadadır. Doğru mu? Çəp formadadır. Ancaq bu hissələr qarşıya keçə bilər. Bizim bir də bu hissələr düzdür. Front. Aşağıdan tam nəzərə aldıqdan sonra, məsəl üçün, yuxarı hissədə, məsələn, hara qədər bizə lazımdır ki, baba bu hissədə. Bu hissədən də ki, belə baxıram ki, bizə lazım olanlar çıxan, qabağa çıxan hissələr bunlardır. Və bunları da seçimdən çıxardıram. Front. İndi biz bunları bir bu şəkildə bir də yerinə yerləşdirməliyik. Və məsələn, bunun mərkəzinə doğru çəkə bilərik. Və yaxud da bu əyildikcə, bunlar da ona doğru əyilmiş ola bilər. Bu şəkildə. Yəni, position-la və vertex sayəsində
Nöqtələrimi yerinə oturtmağa çalışıram. Bu şəkildə position-dan tam olaraq nöqtələr yerinə oturtmağa çalışıb. Hal-hazırda deməli burdan belə baba bu şəkildə təkrar baxa perspektivə keçmək üçün klaviaturdan P düyməsinə bastım hal-hazırda. Və bunu da işarələyirəm. F3 ilə işə baxım bir daha. F3 ilə ya bu ekranı döndərmək üçün alt düyməsindən mouse-un orta oxunu, orta düyməsini yumru haraza dönən çarxını fırladırıq. Basılı saxlayır daha doğrusu alt və yaxud da burada orbit var. Bu şəkildə orbitlə də döndərmək olar. Bağlayıram. Alt mouse-un orta düyməsi. Mən bu şəkildə istifadə edirəm. Front görünüşə keçdim hal-hazırda. F3 ilə baxıram, bir problem yox. Yox, bir problem yoxdur. Bu şəkildə bunları tam olaraq yerinə oturduq. Deməli, belə. Bunları qaldırdım. Bu şəkildə yerinə oturdu. Amma bizim burada bir düzənimiz var ki, bu... Aha. Burada da var o problem. Düzdür, doğru. Yəni, o şəkildə olmalıydı onsuz da. Ona görə bir problem yoxdur. İndi bizim istədiyimiz əslində bunun tam olaraq da biraz da dairəvi bir şəkildə gəlməsi. Bu, bunun ardı olduğu üçün, demə bu nöqtələr bu nöqtələrin ardı olduğu üçün mən onunla eyni pozisiyada saxlayacağım onları. Aha. Eyni pozisiyada saxladım və bu nəticə, yəni elə düşünürəm pis olmamalı. Turbosmoş deyirəm. Aha, burada kəskinliyi düzəldəcəyik. Burada kəskinliklər olacaq, amma buradan burada da bir kəskinliyə əmələ gəlməsi lazımdır. Sadəcə bu düz olmalıdır. Bununla bir eyni pozisiyada olması üçünsə biz bunu belə eləməliyik. Deməli, bu hissələr və bu hissələr bununla eyni pozisiyada olmalıdır. Onun üçün də mütləq front. Bunları iki növbədə bir düz xətir üzrə düzəldik. X deyirəm, olmadı. Ctrl Z. Y deyirəm, olmadı. Və Z deyirəm, bir düz xətir üzrə düzəldilər. Və biz bunları tamamilə bunlarla eyni xətt üzərinə oturtmalıyıq. Bunu ilə eyni xətt üzərinə oturtmalıyıq. Burada biraz da özü çətinliyi var, bunu başa düşürəm. Amma deməli, bəli, bunlarla, amma bu nöqtələrlə F4 deyirəm. Bu nöqtələrlə, bu nöqtələ tamamilə bir düz xətt üzrə oturmalıdırlar. İndi bizim bu birisindən bir dənə baxdığımız zaman, qalan bütün nöqtələrdə onlarla bərabər olmalıdır. Eyni xətt üzərində olmalıdır, yəni bir xətt üzrə olmalıdır. Əslində, onlar dümdüzdür. Oynayan hissələr yalnız bunlardır. Mən buradan baxıram ki, bunlar düzdür, amma bu tamamilə düzdür. Bizim burada səhv etdiyimiz bir mövzu bu xəttlərin tamamilə bir-birindən ayırmağımız oldu. Onlar ayrılmamalıdır. Çünki baxın, burada hissədə tamamilə dümdüzdür. Geri dönür və bu hissələr yalnız qabağa çıxır. Əyim olan yalnız bu hissələrdədir. Bunun üçün də bunları biz düzləşdirməliyik. Düzləşdirib bununla eyni bir sistemə salmalıyıq. Və bu mümkün qədər də bunlar geriyə çəkilə bilərlər. Və buradan kopyalarımızı mümkün qədər çox çıxara bilərik. Deməli, işarələyəcəm onların hamısını. Bizə lazım olan da artıq hara qədər düz gələcək, ondan sonra nə qədər çıxacaq. Bizə bu hissələr lazımdır. Bundan sonrası bu
Digər hissələrdə buradan başlayaraq deməli keçdik. Bu hissələri işarələdik. Baxın, bu hissələrdən gedir söhbət. Z dedim. Tamamilə bir düz xətrizə düzülmüş oldu. Eyni zamanda bunlar və bizə lazım olan bütün xətləri bir düz xətt üzrə yerləşdirə bilmək üçün bunları da işarələyirəm. Z deyirəm. Tamamilə bir düz xətt üzrə düzülmüş oldular. Ardından biz bunları bir balaz istəsək geriyə doğru çəkə bilərik. Aha, bir də bunlar. İşarələdim, təkrar Z dedim. Hamısı bir düz xətt üzrə düzülmüş oldu. Və o düz xəttimiz harda başlayır? Çəkirəm qabağa. Burada. Tamamilə bu hissədə yerləşmiş olacaqdır. Onu da bir balaca geriyə doğru çəkdiyimizdə perspektivdən baxdığımızda belə bir şey əldə etmiş oluruq hal-hazırda. Aha. Bu doğru. Bir problem yox. Bizim deməli tən bunun yarısına qədərsə simmetriyamızı gətirməyimiz lazımdır. Bunun üçün amma simmetriya gətirmədən öncə isə deməli buradan baxırıq ki bu hissədən çıxıntı gedərək artır və bu hissədə şişkinlik əmələ gəlir. Bunun üçünsə biz nə etməliyik? Ctrl S. Deməli 4 düyməsinə basılı tuturam. Hə. Poligonlarımı işarələdim. Baxın, poligonlar. Ctrl-a basılı tuturam. Ctrl-a basılı tuturam. Ctrl. Və təkrar olaraq bu şəkildə. Ya da ki, left görünüşə keçə bilərim. Məsələn, L deyirəm, left görünüşə keçdim. F3 deyirəm. F4 deyirəm. Ctrl-a basılı tutaraq bunların hamısını işarələyə bilərəm. Bu şəkildə. Perspektiv deyirəm. Bizə lazım olan, məsəl üçün, bunu bir miqdar önə doğru verməkdir. Sonra alt düyməsini seçimdən çıxadıram. Alt dedim, bıraxdım. Bir miqdar bu şəkildə yenidən alt deyirəm. Biraz daha bu şəkildə alt və select and move ilə bir miqdar önə doğru çəkirəm. Bunu bir miqdar önə doğru çəkdi və bu şəkildə. Bu şəkildə önə doğru çəkdik. Aha. İndi burada bir qırğınlıq varsa, bunu, burada bir qırılma nöqtəsində bir problem var. Bunu açıq aydın görmək olur buradan. Məsələn, burada kəskin bir kəskinliyi azaltmaq üçün bunu özünü də bir miqdar verdim və bu şəkildə. Deməli, Turbo Smooth işinə baxaq. Aha, bu şəkildə bir nöqtələri də düzəldə bilərik. Məsələn, Turbo Smooth aktiv ikən, burada əgər bir qırğınlıq varsa, bunu bu şəkildə ayarlaya bilərik. Bir balaca nöqtələri yerindən oynatmaqla. Ardından, məsələn, bizim bu hissələrdəki nöqtələrimiz də bu heç. F4 deyirəm. Aha, bu nöqtələrimi seçim edin. Ctrl-a basılı tutdum. Bir miqdar önə doğru çəkəcəm. Baxaq, turbusu moşda nə alınır? Aha, bax belə. Aha, bu işimizə yarayır. Ardından bunu etdikdən sonra isə klaviaturadan deməli biz iki düyməsi ilə F4 Alt Q deyirəm. Modeli ekranda tək saxladım. Ctrl S. Deməli biz bunu çıxartmalıyıq. Deməli
Bu şəkildə işarələdim, loop dedim. Alt düyməsi ilə bunu seçimdən çıxartdım. Bu şəkildə kontrola basılı tutaraq kontrol seçim edirik və bütün bunların hamısını işarələməliyik, amma altlı və yaxud da loop dediyim zaman bütün seçilmiş olur. Yəni ardıcıl olanlar seçilmiş olur. İndi bizim left görünüşə keçirik L ilə L. Left görünüşə keçdim. Alt düyməsi ilə seçimdən çıxartdım. Aha. Bunları da işarə edirəm. Loop dediyimiz zaman loop. Aha. Bu şəkildə hamısını seçmiş oluruq. Deməli, buradan da işarələm. Kontrola basılı tutaraq işarələdim. Loop dedim. Və alt düyməsi ilə seçimdən çıxardıram. Alt. Kontrol ilə seçim edirəm. Alt düyməsindən isə seçimdən çıxardıram. Bunları da seçimdən çıxardıram. Alt düyməsindən seçimdən çıxartdım. Ardından perspektivdən baxıram. Və Shift-ə basılı tutaraq kopyasını çıxardacağım hal-hazırda. Bir də kopyasını çıxarmadan öncə Unhide All deyirəm və bunun üst tərəfi də təbii ki bir-birinə bağlanmış vəziyyətdə olmalıdır. Bunun üçün isə düzdür. Alt-Q dedim. Aha, bu şəkildə. Deməli, bunları da kontrola basılı tutaraq işarələyirəm. Hər tərəfini işarələmiş olduq. Və position-a keçib, deməli, X oxunda Shift-ə basılı tutaraq, Shift deyib, Shift və bunun bu şəkildə çıxarda bilirik. Ardından isə qalınlaşma verdi və ardından, deməli, bir simetriya verəcək. Simetriya vermədən öncə burada bizim görəcəyimiz bir iş daha var. Unhide all deyirəm. Deməli, bunları gizlədirəm. Hide selected. Front dedim. Aha. Bizə lazım olan bu hissələr tam da mərkəzdə deyəm aldı. Alt X. Bunları seçdim. X dedim, olmadı. Ctrl Z. Y deyirəm, olmadı. Ctrl Z. Z. Z oxunda demək ki, düzəlmiş oldu. Və bunu tam mərkəzə gətirməliyik. Yəni, bunun tam mərkəzi isə, məsələn, biz deyək ki, bura olsun, gülün, məsələn, tam uc hissəsi, ya da buradan daha dəqiq görsənir əslində, məsələn, bu şəkildə tam mərkəz olacaq. Ən sonda biz simetriyədə çıxarmış olacaq. Alt X. Ardından edəcəyimiz deməli kəskinliklər verməkdir. Məsələn, biz burada qıraq hissələrdə bir kəskinlik var. Baxın, bunun bu qıraq hissələrində kəskinliyi var. Amma biz turbosumos verdiyimiz zaman bu şəkildə alınır. Bunu həll edə bilməyimiz üçünsə, kəskin alınması üçün yenidən bu hissələrə keçib altlı deyirəm. Alt L deyirəm. Ctrl işarəlib Alt L deyirəm. Ctrl Alt L. Bu şəkildə işarələdikdən sonra və nəzərə alaq ki, bunun da qıraqlarında Alt L Alt L və üst tərəfində də Alt L işarələdim. Kəskinlik vermək istədiyim bütün yerləri işarələyirəm. Ctrl-a basılı tutaraq Ctrl deyirəm və işarələyirəm. Bu hissələrdə hamarlıq var, amma bizdə kəskinlik olan hissələr burada bitir. Burada da kəskinlik əlavə etmək istəyirik. Yəni, kəskinlik əlavə etmək istədiyimiz hər bir yeri seçirik.
Aslında buna çox ehtiyac yox idi, amma yenə seçim elədik, bir problem olmaz inşallah. Deməli, bunu da seçdik. Onun arzu olanların ucu hamısını seçmək məcburiyyətindəyik. Əgər varsa, bu şəkildə buradan belə, buradan belə hamısı seçildi. Burada mütləq olmalıdır, burada ehtiyac yoxdur, amma bu şəkildə burada da seçildi. İndi chamfer deyirəm. Chamferı 0.1 desəm uyğun olacaqdır mən bildiyim qədərilə. Burada chamferlarda yox, düzdür. Məsəl üçün kəsinə 0.1 dedim. İndi gəl bir turbo smoçumuzu yoxlayaq. Turbo smoçda burada nə kimi problemlərimiz var? Burada bir yanlışlıq var, amma bunu bir düzəltməliyim mütləq. F4. Buna adi turbo smoç verdiyimiz zaman belə burada bir yanlışlığımızı görürük, amma bunu biz mütləq öncədən düzəltmək lazımdır. Bunun üçünsa bu şəkildə düzəldirəm. F4. Gəl bir dəqiqə. Bunu 2 ilə işarədiyim zaman chamferlarla da bir yerdə eləmək mümkündür. Bunun üçün chamfer deyirəm, bağladım. Və bu şəkildə aktiv edirəm və bunun bütün qırılma hissələrini düzəltməyə çalışacağım. F3. F4. Aha. Deməli, buradan məsələn bir qırılmamız var. Niyə bu şəkildə göstərir? Bunu bir təyin etmək lazımdır, amma F4. Aha. Bu ona görədir ki, buradan ola bilsin, bu şəkildə bir xəttlərdə problem yaranır. Bu qırılmalarda burada, yəni bir də F3. Məsələn, belə bir şey. Buradan da indi elə biləm olmamalıdır. Bir də təkrar baxaq. Bu şəkildə, yəni bir də görün bunu. Burada çox pis kəskinliyi bildirir, amma nəsə bir səbəbi var. Burada nöqtələr var. Bu şəkildə. Bunlar X-in işarəli, bunlara kollaps deməliyik. Bu, ona görə burada çəpliyə əmələ gəlir. Bunu işarələdiyim zaman bir vertexdir. Burada da çox güman ki, eyni problemdən qarşılaşır. Burada 2 nöqtə var. 2 vertex görsən, ona görə bunları kollaps deməliyim. Bir dənə baxaq görək, burada başqa bir yerdə əmələ gəlməyibsə, dəqiq olmalıdır. Baxın, itdi. Aha, itdi o. O dediyimiz itdi. Vəssalam. Bu şəkildə. Aha, buradan baxaq görək, başqa bir problemimiz görsənmirmi? Yox, burada da çəmfırlanmışıq, heç bir problem görünmür, deyir. Burada da. Biz buna tam hamar deyil də bu şəkildə olmasını istəyiriksə, əslində buradan da aparmadım, aparmaq istəmirəm. Deməli, başqa bir problem mən görmürəm, yəni bunların bu şəkildə olması çox normaldir, yəni tamamilə bu. Aha. Qurbu smoçda normal görsənir. Ardından sonra kopyasını çıxardırsın. Unhide all deyirəm. İkinciyə davam edək istəyirsən. Deməli, bunun çıxarda bilməyimiz üçünsə bu düzdür. Tam da yerindədir. Biz ilk növbədə front görünüşə keçək. Front görünüşdən alt x bir dəqiqə. Bunu alt x deyəcəm. Alt x. Bu tam olaraq biraz daha önə çıxıb, yəni bizdə əslində qalsa bir dəqiqə. Bu düşündüyümüzdən biraz önə çıxıb, amma effekti artırıb, ona bir problem yoxdur məncə. Bu heç, bununla işimiz qutardı. İndi keçirik buna. Hide selected deyirəm, buna da hide selected deyirəm. Ardından bu hissəyə keçəcəm və bunu düzəltməyə başlayacam. Düzəltmədən öncə, yəni burada məncə dərsi sonlandırsaq yaxşı olar. Çünki ardını işləməmişdən öncə mütləq ikinci partiyə keçməmiz
keçmədən öncə bunun yorucu olmaması mütləqdir. İndi ikinci dərsimizdə məsələn bunu çıxardarıq. Ondan sonra dekorları davam etdirərik. Ya ikinci dərsə qədər saxlasaq yaxşı olar. Növbəti dərsdə deməli bu həmin bu əyri hissəni ekstrud edib çıxardacağıq və bu hissəni mütləq düzəltmiş olacağıq.